Bu hadisə düz 3 il bağlı qalıb. Qatil amansızca birini öldürüb, meyidini hissələrə ayıraraq başqa birinə məxsus yarımçıq tikilinin divarının içində bastırıb və ən qəribəsi isə budur ki, evini satıb, hətta qazandığı pulu dırnaq arası qazandığı, yeyib üstündən su da içib. Hətta həmin pulla bir hissəsindən Mercedes də alıb sürüb. Hadisənin üstü isə düz 3 il sonra açılıb. Başlayaq. Rəsulovu son 3 il ərzində gördüm deyən olmamışdı. Doğrusu onu heç axtaran da yox idi. Onun ailəsi yox idi və anası və bacısı da narkoman olduğuna görə onunla əlaqəni bir dəfəli kəsmişdi. Məhz buna görə də 2016-cı ildən bu dünyada olmayan, cəsədi gah orada, gah burada dəfn olunan Rəsulun taleyi demək olar ki, heç kəsi dərindən düşündürməmişdi. 3 il sonra anası xəbər bilib ki, Rəsulun evində artıq başqa adam yaşayır. Maraqlandıqda isə deyirlər ki, Rəsul evi 3 il qabaq onlara satıb. Məhz ev söhbətindən sonra 2019-cu il martın 5-də Rəsulun anası Xırdalan şəhər sakini Tamara Rəsulova Abşeron rayon prokurorluğuna ərizə ilə müraciət edərək oğlu Rəsulun 2016-cı ildən itkin düşdüyünü bildirib. Qadın qeyd edib ki, oğlu üçün quşçuluq massivində fərdi ev alıb. Lakin sonradan əmlakı ələ keçirmək məqsədi ilə oğlunu öldürüb, evi də ucuz qiymətə satıblar. Daxili İşlər Nazirliyinin Baş Əməliyyat və Statistik İnformasiya İdarəsindən alınmış məktubdan görünür ki, Rəsul 2016-cı il yanvarın 1-dən dövlət sərhədini keçməyib. Araşdırma zamanı bəlli olub ki, onun qəsdən öldürülməsinə, eləcə də ona məxsus əmlakın dələduzluq yolu ilə ələ keçirilməsinə ehtimal etməyə kifayət qədər əsaslı şübhələr var. Məhz bu üzdən də Abşeron rayon prokurorluğunda cinayət işi başlanır. Rəsulun anasının prokurorluğa yazdığı ərizədə bir şəxsin adı da keçirdi. Qadın deyirdi ki, oğlunu öldürüb əmlakını ələ keçirən şəxs odur. O şəxsin adı isə Fuad idi. Həmin şəxs axtarılır və Bakı şəhər sakini 1986-cı il təvəllüdlü Fuad Mustafayevin dələduzluq əməlinə görə 2018-ci ildən həbsdə olması aydınlaşdırılır. Yəni, şübhəli şəxs Rəsulun itkin düşməsindən 2 il sonra dələduzluğa görə həbs olunub. Hazırda o azadlıqda deyil. Aprelin 16-sında 16 saylı cəza çəkmə müəssisəsində Fuad Mustafayev verdiyi izahatda əvvəlcə Sabunçu rayonunun Pirşağı qəsəbəsində Əli Rəsulovun narkotik vasitə qəbulundan öldüyünü və özünün tutulacağından qorxduğu üçün onu bastırdığını göstərir. Təbii ki, bu ilkin ifadə idi, heç də inandırıcı görünmürdü. Çünki bütün şübhələr onu bu işi tamah məqsədi ilə gördüyü üçün üzərinə gəlmişdi. Növbəti dəfə isə prokurorluqda dindirildikdə Mustafayev ilk dəfə özünü müdafiə etmək üçün yalan danışdığını deyir və bəlli olur ki, hadisə elə olmayıb, indi necə başlayıb, necə cərəyan edib onu sizə tam təqdim edirik. 2016-cı ilin yanvar ayında Fuad Mustafayev bacısı ilə qonşuluqda Xırdalanın quşçuluq yaşayış massivi Xəlil Rızı küçəsi 4 ev 2-də yaşayan 1965-ci il təvəllüdlü Rəsulla tanış olub. Onun subay olduğunu, narkotik istifadəçisi olduğundan, anası və bacısının onu atdığından xəbər bilir. Belə olduğu halda Fuadın ağlına ağlasığmaz şeylər gəlir. 2016-cı ilin sentyabrında o Rəsulu istirahət etmək adı ilə Ceyran İsrafilovadan şifahi razılaşma əsasında icarəyə götürdüyü Sabunçunun Pirşağı qəsəbəsində yerləşən 299 nömrəli bağ evinə dəvət edir. Rəsul ilə birlikdə həmin bağ evinə istirahət etməyə gedirlər və bağa getməmişdən əvvəl Rəsul 100 manata təxminən 5 qram tiryək alır və evdə onu qəbul edir. Saat 17 radələrində Pirşağıya çatırlar. Rəsulun narkotik vasitə qəbul etdiyini və planlaşdırdığı cinayəti başa çatdırmaq üçün əlverişli şərait yarandığını görür. İstintaq zamanı əldə olunması mümkün olmayan bıçaqla ardıcıl zərbələr vuraraq onu qəsdən öldürür. Əsl həngamə isə bundan sonra başlayır. Daha sonra Rəsula məxsus evin açarını götürür.
Pirşağıya gedərək parnik istixana üçün salafan alır. Yəni bu adla salafan alır və salafanı ona görə alır ki, meyit qoxmasın. Meyidi salafan torbaya bükərək evin həyətində sanitar qovşağın yanına aparır. Oradakı gül kollarını çıxarır, təxminən yarım metr dərinlikdə quyu qazır, Rəsulun meyidini ora qoyaraq üstünü torpaqlayır. Sonda dekorativ kolları və gülləri də yenidən meyidi bastırdığı quyunun üstünə əkir. Onun geyim və digər əşyalarını yığır, hissə-hissə zibilliyə atır. Bunu eləməkdə məqsədi soruşan olsa, onun artıq burada yaşamadığını və evi satıb köçdüyünü demək olur. Rəsulu öldürdüyü evə, yəni icarə tutduğu evə 2 gün sonra anası istirahət üçün gələcəyindən meyidin qoxacağını düşünür. Bundan qorxur və anası gəldikdən sonra yenidən həyətə qayıdır. Görür ki, qoxu gəlmir. Lakin anası 2 gün sonra onu kənara çəkib deyir ki, tualetin yaxınlığından qoxu gəlir. Həm də qoxu gələn yerdən torpaq qalxıb, yəni torpaq örtüyü şişib. Orada nəsə var. Daha sonra Fuad Rəsulu bastırdığı həyətə qayıdır, anasına həmin yeri göstərərək deyir ki, oradan tualetin borusu, yəni anbarı keçir və yəqin ki, orada sızma var və həm qoxu, həm də şiş görünür. Anası evdən çıxandan sonra məsələnin belə qalmayacağını anlayır. Düşünür ki, meyit orada qaldığı halda kirayə verdiyi evi sahibinə təhvil verə bilməyəcək. Versə də ev sahibi məsələni anlayacaq. Odur ki, bir axşam işə başlayır. O ifadəsində deyir ki, meyit qorxduğuna görə onu ayıq başdan hissələrə bölə bilməyəcəyini anlayır və əvvəlcə burundan narkotik vasitə qəbul edir. Daha sonra bıçaq və balta götürərək dırnaqarası işə başlayır. Rəsulun artıq şişmiş meyidini bastırdığı yerdən çıxarır. Gizli şəkildə həyətdən aparmaq üçün bıçaq və baltadan istifadə edərək bədəni hissələrə ayırmağa başlayır. Hər iki bazu, bud və baldır sümüklərini hissələrə bölərək torbalara doldurur. Onları bastıracağı yeri də elə əvvəlcədən nəzərə alır. O bir paket götürür və hissələrə ayırdığı meyitdən qaldıra biləcəyi qədərini paketə doldurur və bu bir iş kimi 4 dəfə meyidi torpaqdan çıxardığı yerə qayıdaraq parçaları yaxınlıqdakı hasara alınmış boş sahəyə daşıyır. Meyidin hissələrini orada qoşa daş hörülən yarımçıq tikilidə 2 daşın arasına, yəni divarın içinə atır. Bundan sonra mərhuma məxsus 80 manat pulu, qızıldan olan protez dişləri götürür, meyidin üstünü torpaqla örtür. Daha sonra ümumi dəyəri 3330 manat təşkil edən əşya, yəni stolu saytlara yerləşdirərək satır. Daha sonra mərhumun daşınmaz əmlakını özünə məxsus kimi təqdim edir, evi alqı-satqı elan saytlarında yerləşdirir və adını qəsdən vüqar kimi göstərir. Müştəri Tural Mirzəyevlə görüşür, evin 23 min manata satılmasına dair ilkin razılıq əldə edir. 2018-ci ilin oktyabrın 11-də vəfat etmiş anası Firəngiz Mustafayevaya da məhz bu zaman Rəsulu öldürdüyünü deyir və onun öldürdükdən sonra artıq evi satmalı olduğunu anladır. Anası əvvəlcə qəbul etməsə də daha sonra qəbul edir. Ev dövlət reyestrində qeydiyyatdan keçməyib deyə anası ilə Tural Mirzəliyevin arvadı 43 saylı notariat kontorunda 8 oktyabr 2016-cı il tarixdə 23 min manat məbləğində müqaviləni bağlaması ilə faktiki olaraq alqı-satqının rəsmiləşdirilməsinə nail olur. Yəni, öldürdüyü Rəsulun evini 23 minə satır. Beləliklə, 2020-ci il oktyabrın 20-sində Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Fuad Mustafayev cəzasının ilk 3 ilini həbsxanada, qalan hissəsini isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 19 il müddətinə azadlıqdan məhrum edilir.